Özbekistan'daki Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin layihəsi ilə Özbekistan'ın tarixi Tron kitabxanası ilə Azərbaycanın Şuşa rayon mərkəzləşdirilmiş kitabxana sistemi arasında əməkdaşlığa dair memorandum imzalanıb. Layihəyə Azərbaycan və Özbekistan'ın mədəniyyət nazirlikləri müvafiq dəstək göstərib. Bununla əlaqədar Daşkənddəki Tron kitabxanasında mərasim keçirilib. İştirakçılar ilk öncə Özbekistan'daki Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin təşkilatçılığı ilə Tron kitabxanasında yaradılmış Qarabağ güşəsini ziyarət ediblər. Tədbiri giriş sözü ilə açan kitabxananın direktoru Dildora Abduazizov Azərbaycanla əməkdaşlığa xüsusi önəm verdiklərini, Şuşanın mərkəzi kitabxanası ilə əməkdaşlığının onlar üçün əhəmiyyətli olduğunu qeyd edib. Daha sonra Özbekistan'ın Tron kitabxanası ilə Şuşa rayon mərkəzləşdirilmiş kitabxana sistemi arasında əməkdaşlığa dair memorandum imzalanıb. Memorandumu Özbekistan tərəfindən Tron kitabxanasının direktoru Dildora Abduazizov, Şuşa rayon mərkəzləşdirilmiş kitabxana sistemi adından isə Mədəniyyət Nazirliyinin şöbə müdürü Akif Marifli imzalayıb. Rizani Gencevi ve Alişir Nevai hakkında konuşmamız gerekirse, dünya edebiyatında Shakespeare kimse, Goethe kimse aslında bu kadar önemli yere sahip iki figürden biridir. Aynı zamanda geçmişten geleceğe bağlarımızı kuvvetlendirebilmek için de hem Nizami Gencevi hem de Alişir Nevai gibi büyük üstadların hakkını vererek onları yazdıklarıyla, eserleriyle anlayarak, idrak ederek bugünlere kadar gelmemiz gerekiyor. Mərasimin sonunda Azərbaycan-Özbekistan dostluğuna həsr olunmuş Qızıl Körpü adlı sənədli film nümayiş etdirilib. Film Özbekistan'daki Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin layihəsi ilə hazırlanıb və filmdə Azərbaycan-Özbekistan dostluğu, xalqlarımızın yaxınlığı, strateji əməkdaşlıq və bu istiqamətdə həyata keçirilən layihələr öz əksini tapıb. Qeyd edək ki, mərasim Özbekistan'da keçirilən Nizami Gəncəvi və Əlişir Nəvai Mədəniyyət və Sənət Günləri çərçivəsində keçirilib.